Salam əzizlərim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz birliklə bağlıdır, hansı ki biz ona iş dəftərindən nəzər salırıq. Bir dəstə göyərçin mətn üzrə hekayə xəritəsini tamamla. Biz bilirik ki, hekayə xəritəsində nələr olur. Əvvəlcə mətnimizin adı verilir, daha sonra biz obrazları yazırıq. Baş obraz, yəni baş qəhrəman, digər obrazlar, mətnin ideyası. Ondan sonra məkan, yəni yer vurğulanır. Bunun nəticəsində biz hekayə xəritəsi tərtib etmiş oluruq. İndi baxaq, bizim mətnimizin adı bir dəstə göyərçindir. Bu hansı mətn idi? Əlbəttə ki, dərsliyimizdə keçdiyimiz söhbət bu mətindən gedir. İndi baxaq, gəlin araşdıraq. Məkan. Məkan deyəndə biz nə başa düşürük? Yer. Yəni, hadisələr harda baş verirdi? Baxaq, elə ilk cümlədən də müəyyən olunur. Çəmənlikdə bir dəstə göyərçin uçurdu. Harda? Çəmənlikdə. Növbəti cümləni də göstərsəm, baxın, günlərin bir günü çəmənliyə ovçu gəldi. Hara? Çəmənliyə. Deməli, artıq biz dəqiqləşdirdik ki, bizim məkanımız haradır? Çəmənliydi. Çəmənli. İndi baxaq, baş qəhrəman. Bizim baş qəhrəmanımız kim idi? Hansı ki, baxın, birlik adı altında, bir dəstə göyərçin mətnində. Kim onları birlik yaratdırdı? Kim onları bir etdi? Göyərçinlərin başçısı kimi idi? Onlara kim başçılıq eləyirdi? Kim məsləhət verdi ki, bir uçsunlar? Kim onları kəsəyən yanına apardı? Yəni, əlbəttə ki, onun başçılığı altında edirdilər hər şeyi. Əlbəttə ki, Alabaxda. Baxın, Alabaxda. Deməli, baş obrazımız kimdir? Baş qəhrəmanımız Alabaxdadır. Aha. Köməkçi obrazlar. Köməkçi obrazlar, yəni baş qəhrəmanı yazdıq. Baş qəhrəmandan başqa digər mətində hansı obrazlar var? Digər göyərçinlər var. Düzdür, hansı ki Alabaxdanın sözünə qulaq asırlar. Göyərçinlər var. Daha sonra kim var burada? Heç mətnin içini yadınıza salmasınız da olar. Şəkildən baxın. Ovçu var, digər göyərçinlər var, kəsəyən var. Düzdür, neyin yeri? Bunları yazırıq. Bunlar köməkçi obrazlardır. Amma baş obraz kim idi? Baş qəhrəman Alabaxdaydı. Yazırıq. Yazırıq. Ovçu. Digər göyərçinlər. Yəni, Alabaxda özü göyərçin idi deyə. Digər göyərçinlər və kəsəyən. Burada siz yerləşdirərsiniz artıq. Kiçik-kiçik yazarsınız. Aha, kəsəyən də bilirik də, yəni onun mənasını. Kəsəyən, ön dişləri yaxşı inkişaf eləyən, ön dişləri itici olan sıçovlara deyilir. Çöl sıçanına, çöl sıçovuna. İndi isə mətnin ideyası. Mətnin ideyası nə idi? Mətnin ideyası deyəndə biz nəyi axtarırdıq? Müəllif bu mətni yazmaqda bizə nəyi çatdırmaq istəyir? Oxucuya nəyi demək istəyir? Yəni, güc birlikdədir. Yadınıza gəlirsə, elə dərslikdə də yazılmışdı mətninə. Aid atalar sözü hansı idi? Biz hansını götürmüşdük? Güc birlikdədir, götürmüşdük. Əslində, bunlar hər bir mətnin ideyasıdır. Baxın, siz istədiyinizi də yazıb. Tək əldən səs çıxmaz. Güc birlikdədir. El bir olsa dağ oynadar yerindən. Yəni, bunlardan birini yaza bilərsiniz. Amma adı daha uyğun olduğu üçün güc birlikdədir yazmamız. Daha nədir? Məqsədə uyğundur. Burada niyə deyirik güc birlikdədir? Yenə mətnin ideyasını açaq. Göyərçinlər necə azad oldular? Əlbəttə ki, öz güclərini bir yerə qoyaraq. Hərəsi ayrı şəkildə tora çırpınırdı, dimdiliyirdi, amma bir nəticə əldə edə bilmirdilər. O vaxt ki, Alabaxdanın məsləhəti ilə birləşdilər, güclərini bir yerə qoydular, səmaya uçmağa başladılar, onda da neynədilər, toru da özü ilə birlikdə apardılar. Belə. Davam edək indi isə. Şəkillərə uyğun epizodları öz sözlərinlə yaz. Burada nəyə görürük? Göyərçinlərin tora düşdüyünü görürük. Digər şəkildə görürük ki, göyərçinlər artıq səmaya, havaya qalxıblar. Toru da özləri ilə bilgi aparırlar. Ovçu da onlara neynir? Uzaqdan baxır. Digər, yəni üçüncü şəkildə artıq son epizodlardandır. Alabaxdan məsləhəti ilə göyərçinlər gəlirlər kəsəyən yanına. Kəsəyən isə onları xilas edir, yəni tordan. İndi isə gəlin, birinci şəkilimizə uyğun epizodu yazaq. Nə yaza bilərik bura? Baxın, bura yaza bilərik ki, məsələn, göyərçinlər tora düşür, hər biri çırpınır, tordan çıxmağa çalışırdı. Gəlin yazaq. Göyərçinlər
Tora düşür. Hər biri çırpınır, tordan çıxmağa çalışırdı. Hər biri çırpınır. Əslində burada vaxt gedir yaza-yaza, amma ebi yox. Tordan çıxmağa çalışırdı. Belə. Doğrudan da həmin şəkildə bu epizoddan bəhs olunur. İkincidə, bayaq da dedik, ikincidə nə yaza bilərik? Məsələn, göyərçinlər alabaxtanın sözünə qulaq astılar, birlikdə göyə qalxdılar, ovçu isə onların uzağa gedə bilməyəcəyini düşündü. Düzdür, ya da yaza, heç uzun yazmayaq, ovçu isə onları izlədi, yəni onlara baxdı. Aha, deməli mən hər birini yazdım. İkincidə, göyərçinlər alabaxtanın sözünə qulaq astılar, birlikdə göyə uçdular, ovçu isə onları izlədi. Üçüncüdə, göyərçinlər alabaxtanın məsləhəti ilə kəsəyənin yanına getdilər, kəsəyən toru dişləri ilə doğradı. Yəni, hər bir epizodun qarşısında bu cümlələri yazmaq olar. Daha sonra baxaq, tərs keçilər təmsilinin əvvəlini oxu, şəkilləri əsasən mətni tamamla. Şəkildə nə verilib əvvəlcə? Yox, gəlin əvvəlcə mətni oxuyuq, sonra şəkillərə baxaq. Günlərin bir günü iki tərs keçi çayın üstündəki körpüdə üz-üzə gəldi. Körpü elə dar idi ki, mütləq onlardan biri o birinə yol verməli idi. Keçilərdən biri dedi, yol ver mənə. Aha, indi biz davamını fikirləşəcəyik. Deməli, görürük ki, birinci şəkildə iki keçi üz-üzə gəliblər. Yəqin ki, burada onların arasında diyaloq gedir, yəni söhbət edirlər özləri, bir-iki kəlmə söz deyirlər. Daha sonra isə sözləri çəp gəlir, belə buynuzlarını birləşdirirlər. Ondan sonra isə əlbəttə ki, sürüşüb düşürlər körpünün üstünə. Yəni, məntiq cəhətdən, əgər biri birindən başqa keçə bilmirsə, yəni iki nəfəri inanda keçə bilmir də, yəni orada dalaşmağa da yer yoxdur. Təbii ki, orada biraz hərəkət olan kimi ikisi də çaya düşəcəkdilər. Və bu da onlara dərs oldu ki, yəni tərsliyi eləmək, yersiz inatkarlıq eləmək olmaz. İndi isə biz davam elətdirməliyik həmin şəkillərə uyğun. Əvvəlcə gəlin fikirləşə görə necə davam etdirə bilərik? Məsələn, birinci şəkildə biz nə dedik? Hələ onlar söhbət edirlər, düzdür? Hələ danışırlar, məsələn, üz-üzə dayanıblar, hələ bir-birlərinə söz deyirlər. Çünki burada baxın, bu hissədə 3 nöqtə verilib. Yol ver mənə. Deməli, nə deyə bilər? Məsələn, yol ver mənə, mən keçəcəm. Tutaq ki, yazaq. Yol ver mənə, mən keçəcəm. Düzdür. Digər nə deyə bilər? Xeyr, heç elə şey olar. Birinci ilə özüm keçəcəm. Xeyr, heç elə şey olar. Yəni, bu artıq sizin təxəyyülünüzə bağlıdır. Siz belə yazmaya da bilərsiniz. Fikirləşə bilərsiniz, başqa cümlələrdən də istifadə edə bilərsiniz. Başqa sözlərdən də istifadə edə bilərsiniz. Fərqi yoxdur. Heç elə şey olar. Birinci, elə özüm keçəcəm. Elə özüm. Keçəcəm. Aha. Daha sonra nə deyə bilərik? Burada tre qoymalıyıq, çünki bu digər keçinin dialoqudur. Baxın, birinci keçinin sözü yol ver mənə, mən keçəcəm. İkinci keçinin sözü xeyr, heç elə şey olar, birinci ilə özüm keçəcəm. Daha sonra indi sözlərimizlə davam edək. Keçilər yaman tərs idi. Bir-birinə yol vermək fikirləri yox idi. Ya da bir-birinə yol vermək istəmirdilər. Yazaq. Keçilər yaman tərs idi. İndinin özündə də kimsə tərs deyəndə deyirlər, necə də keçi kimi tərsdən. Yəni, eşitmişsiniz də yəqin o sözü. Keçilər yaman tərs idi. Bir-birinə yol vermək fikirləri yox idi. Ya da bir-birinə yol vermək istəmirdilər. Bir-birinə
yol vermək istəmirdilər. İstəmirdilər. Daha sonra nə yaza bilərik? Görür ki, ikisi də nə edirlər? Yol vermək istəmirdilər deyəndə, ona görə də hər ikisi eyni anda keçməyə cəhd etdi. Məsələn, bunu yaza bilərik. İkisi də eyni anda keçməyə cəhd etdi. Keçməyə, nəyə keçməyə bilirikdi? Onu artıq yazmıram. Körpünü keçməyə cəhd etdi. İkisi də eyni anda keçməyə cəhd etdi. Deməli, daha sonra keçilər belə davam eləyə bilərik ki, keçilər ilə toqquşduqları həmin anda da körpüdən çaya düşdülər. Keçilər toqquşduqlar, çünki burada görürsünüz, toqquşur, daha sonra isə düşürlər çaya. Keçilər toqquşduqları anda köprüdən çaya düşdülər. Körpüdən çaya düşdülər. Belə. İndi isə baxaq digər tapşırığa. Bu təmsildən ibrətamiz nəticəyə gələrək tərs xarakterli adamlara məsləhət ver. Əslində, baxın, burada nəyi deyə bilərik? Məsələn, hər kəsin yenə deyirəm, öz fikrinizdir. Məncə, burada müəllimləriniz heç biri bunu səhv tutmaz. Bundan sonra düzdür, biz onu hələ iş dəftərində baxmamışıq. Nəsiyyət mövzusu var, bundan sonra biz onu dərsliyi də keçmişik, amma hələ iş dəftərinə baxmamışıq. Məsələn, nəsiyyətdə nə deyilmişdi? Deyilirdi ki, əgər özün bir şey edirsənsə, digərlərinə məsləhət vermə o barədəki etmə, eyləmə. Yəni, əgər məsləhət verəcəksənsə, illa ki, məsləhət verməlisən, onda gərək həmişə sən özün də eləməyəsən. İndi belə, birinə məsləhət vermək üçün əvvəlcə düşünün, görün, sizdə doğrudan da mı təsdiq yoxdur? Doğrudan mı siz inatkar deyilsiniz, nədəsə? Hə, ondan sonra məsləhət vermək olar. Yox, əgər siz də tərsdirsə, siz də inatkarsızsa, onda nə deyə bilərsiniz? Yəni, əgər özümdə olan bir şey varsa, mən onu digərlərinə məsləhət görə bilmərəm. Mən özüm də inatkaram, özüm də bu xarakterimdən əl çəkmədiyim müddətcə kimsəyə məsləhət verə bilmərəm. Məsələn, belə də yaza bilərsiniz fikrini. Əgər düşünürsünüzsə ki, siz də inatkarsız və tərsiz. Yox, deyirsiniz ki, mən inatkar deyiləm, mən tərs deyiləm, tərs olanlara məsləhətim var. Əgər belə düşünürsünüzsə, hə, onda məsələn yaza bilərsiniz. Məsələn, mən fikirləşirəm ki, əslində inatkarlıq və tərslik birbaşa insanın həyatında lazımdır. Nə üçün? Düzdür, mənfi cəhətdən olan tərslik və inatkarlıq lazım deyil. Yəni, yersiz olan, mənasız olan. Mənfi olan, məsələn, insanlara qarşı rəftarında, insanlarla danışıqda, münasibətdə, yəni yersiz şəkildə olan inatkarlıq, tərslik düzgün deyil təbii ki. Amma əgər bu inatkarlıq sizi uğurunuza doğru aparırsa, məqsədinizə doğru aparırsa, məsələn, o cəhətdən inatkar ola bilərsiniz. Məsələn, çox çalışa bilərsiniz, enerjinizi çox ayıra bilərsiniz, daha yaxşı iş görmək üçün daha əzimli olmalısınız, daha inatkar olmalısınız. Yox, mən bunu etməliyəm, nəyin bahasına olursa olsun, bacarmalıyam. Məsələn, bu işlərdə inatkarlıq lazımdır. Əgər inatkarlıq olmasa, biz bu işlərin öhdəsindən gələ bilmərik. Sadəcə, nədən uzaq durmalıyıq? Yersiz inatkarlıqdan. Təkəbbür yayan, təkəbbür saçan inatkarlıqdan uzaq durmalıyıq. Digərlərində bu bizim işimizə aiddirsə, bu bizim dərslərimizə aiddirsə, xeyr, inatkar olmalıyıq əlbəttə ki. Bu şəkildə yaza bilərik ki, məsələn, yersiz tərsliyi və inatkarlıq insanın özünə ziyan edər.
Yersiz, tərsliyi və inadkarlıq. Və inadkarlıq. Yəni, bayaq dediyim sözləri yazacaq sadəcə. İnsanın özünə ziyan edər. İnsanın özünə ziyan edər. Bəli, bu şəkildə yaza bilərik. Yersiz təsdiq və inadkarlıq insanın özünə zərər edər, ziyan edər. Əslində, inadkarlıq tam olaraq mənfi xüsusiyyət deyil. Uğur və məqsədimizə gedən yolda inadkar olmalıyıq. Bu şəkildə yazı bitirə bilərsiniz. Baxaq. Birinci sətirdəki nümunəyə uyğun olaraq cədvəli tamamla. İsim. Çiçək, xəyal, meşə. Şirin, böyük. Burada nə olacaq? Necə şirin, necə böyük? Sifət. Hansı suallar cavab verirsə, biz ona görə çox, nə qədər? İki, neçə? Deməli, məsələn, bu çox burada qeyri-müəyyən miqdar saydı. Saydı, əvvəlcə gəlin onu yazaq. Say. Çox qeyri-müəyyəndir, iki müəyyəndir. Gəlin, disi sıra sayına aid bir nümunə yazaq. Məsələn, üçüncü yazaq. Üçüncü. Bunu, məsələn, burada şirin sifətdə böyük. Bu nədir? Şirin keyfiyyət bildirir. Düzdür. Amma böyük burada əlamət bildirdi. Gəlində isə fərqli bir yazaq. Formanı bildirən bir şey yazaq. Məsələn, dairəvi. Rəngi də ola bilər. Hər hansısa bir rəngi də yaza bilərsiniz. Fərqli olsun deyə. Şirin, böyük, dairəvi. Məsələn, dairəvi masa. Necə masa? Dairəvi masa. O şəkildə. Məsələn, o, siz. Bunlar nədir? Əvəzliyidir, düzdür. Əvəzli. Nə yaza bilərik? O, üçüncü şəxsin təkidir. Siz, ikinci şəxsin cəmidir. Deməli, birinci şəxsdən yoxdur. Birinci şəxsdən də yazaq mən. Birinci şəxsin təkindən məni yazaq. Daha sonra... Öyrənmək, yazmaq. Bunlar nədir? Feildir. Əlbəttə ki, feil. Nə yaza bilərik arxasına? Öyrənmək, yazmaq, oxumaq. Məsələn, oxumaq. Daha sonra və, çünki. Nə davam elətdirə bilərik? Əvvəlcə baxaq görək nədir? Və, çünki bunlar köməkçi sözlərdir. Köməkçi sözlər. Qısa şəkildə belə yazıq. Yəni, bağlayıcı. Bağlayıcı. Köməkçi sözlə yaza bilərsiniz, bağlayıcı da yaza bilərsiniz. Onun elə bir fərqi yoxdur. Daha sonra. Cümlələrdə nöqtələrin davam elətdirmədik burada. Və çünki, məsələn, amma. Bura ammanı yaza bilərik. Cümlələrdə nöqtələrin yerinə köməkçi söz əlavə et. Baxaq, Əli, Günay, Aylin məktəbə birlikdə gedirlər. Burada sadalayır, baxın, Əli, Günay, axırıncısında nə qoymalıdır? Vergül qoymayacaq əlbəttə ki, Əli, Günay və Aylin məktəbə birlikdə gedirlər. Lalə üçüncü mərtəbəyə liftlə qalxdı. Amma Tahir pilləkənlə çıxdı. Baxın, Lalə liftlə qalxsa da, Tahir liftlə qalxmır da, yəni onun əksini deməyə çalışır. Lalə liftdən qalxdı, Tahir pilləkəndən çıxdı. Biz buna nə yaza bilərik? Amma yaza bilərik, düzdür. Amma Tahir pilləkəndən çıxdı. Çox sevinirəm, rəfiqəm bizə qonaq gələcək. Sevinməyimin səbəbi nədir? Rəfiqəmin bizə qonaq gəlməsi. Deməli, biz dedik ki, səbəb olan cümlədə biz nəyə istifadə edirik? Çünki. Çox sevinirəm, çünki rəfiqəm bizə qonaq gələcək. Əvəzlikləri feillərə uyğun dəyiş və cümlələri yenidən yaz. Aha, burada diqqətli olun, ha, feilləri əvəzliyə görə yox. Əvəzliyi feillərə görə dəyişəcək. Çünki bundan əvvəlki çalışmalarda feilləri dəyişirdi, ona görə yenə çaşa bilərsiniz. Burada deyir ki, şərtdə əvəzlikləri feillərə uyğun dəyiş. Yəni, bu əvəzlikləri dəyişəcək. Bunların yerinə başqa bir şey qoyacaq. Feilə uyğun. Baxaq. Biz ingilis dilini də öyrənməlisiniz.
Sizcə burada nə olar? Hansı əvəzli olar? Öyrənməlisiniz. Kim? Siz. Yazırıq. Siz ingilis dilini öyrənməlisiniz. Artıq davam elətdirirsiniz. Sadəcə əvəzliyi dəyişirik. Yəni cümlə olduğu kimi qalır. Biz yazmayacaqsınız. Bizi buradan pozuruq. Siz yazacaqsınız. Siz ingilis dilini də öyrənməlisiniz. Mən gündəlik idmanla məşğul oluruq. Sizcə burada nə olacaq? Oluruq. Biz oluruq. Baxın, feilə görə tapırıq. Biz oluruq. Kim olur? Biz. Biz gündəli idmanla məşğul oluruq. Deməli, mənim yerinə nə yazacaq? Biz yazıb cümləni köçürəcəyik. Biz gündəli idmanla məşğul oluruq. Daha sonra, siz çimərliyə gedəcəksənmi? Baxın, burada gedəcəksənmi? Elə səndən tuturuq ki, burada nədir sən? Nə yazacaq? Sən çimərliyə gedəcəksənmi? Hər şey olduğu kimi qalır. Sadəcə əvəzliyi dəyişirik. Onlar Samirlə Gəncəyə getdik. Ola bilər sizcə? Baxın, burada oluruq, getdik. Bunlar nəyi bildirirdi? Biz, yəni birinci şəxsin cəmi. Yəni burada onlar yox, biz olur. Biz Samirlə Gəncəyə getdik. Belə. Verilmiş feilləri tələb olunan qaydada işlət. Öyrənmək, öyrənirəm. Baxın, təsdiqdə, indiki zamanda, birinci şəxsin təkində. İndiki zamanda, ır, ir şəkilçilərindən biri. Birinci şəxsin təkində görsünüz, öyrənirəm əm sonluğu. Daha sonra təsdiqdədir, yəni mamə yoxdur. Təsdiq eləyir, öyrənirəm. İnkar eləmir ki, təsdiq eləyir. İndi baxaq, gözləmək inkarda, keçmiş zamanda, ikinci şəxsin cəmində. Fikirləşsək, baxın, keçmiş zamanda, ikinci şəxsin cəmində gözlədi, çünki keçmiş zamanda birinci, gözləmədiniz. İnkarda olacaq. Baxın, əgər gözlədiniz desəkdik, təsdiqdə olardı. Amma deyirik, inkar eləyirik. Gözləmədiniz. Gözləmədiniz. Daha sonra, barışmaq sözü. Təsdiqdə, gələcək zamanda, üçüncü şəxsin cəmində. Barışacaq. Var. Üçüncü şəxsin cəmi deyir. Çünki barışacaqlar. Barışacaqlar. Daha sonra yapışmaq. İnkarda olacaq. Yapışma. Keçmiş zamanda yapışmadı. Üçüncü şəxsin təkinində şəkilçisi yoxdur. Yapışmadı. Nə yazacaq? Yapışmadı. Yapışmadı. Yəni, burada qoysaq ki, o yapışmadı. Burada da, çünki o üçüncü şəxsin təkinin əvəzliyi. Onlar barışacaqlar. Siz, baxın, siz gözləmədiniz. Mən öyrənirəm. Bu şəkildə, yəni əvəzliyiləri də artıraraq daha dəqiq öyrənə bilərik, daha dəqiq anlaya bilərik. Belə, ümidvaram qaranlıq qalan bir məqam olmadı. Elə sözünüzə yaxşı baxın.